Medeni irsimiz rubrikasını Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Azərbaycan memarlığı tarixində Alban memarlığının yüksək nailiyyətlərini və orijinallığını təsdiq edən 3 dairəvi məbəd, Mamruh, Ləkit, Kilsədağ məbədləri xüsusi önəm daşıyır. Qəbələ rayonunun Kiçik Əmili kəndi ərazisindəki dairəvi Kilsədağ ibadətgahı Qafqaz Albaniyasının 3 ən qədim məbədindən biridir. Kilsədağın plan kompozisiyası onun xristianlıqdan əvvəlki ayinlərlə əlaqəsinin olduğunu təsdiq etməyə əsas verir. İstisna edilmir ki, o bütpərəst məbədi kimi tikilib, sonradan kilsəyə çevrilib. Bu da Qafqaz Albaniyası memarlığı tarixində nadir hal deyil. Bu özəlliklər kilsə dağı, kvadrat özülə dayanan günbəzə malik digər dairəvi məbədlərdən fərqləndirir və onu səciyyəvi rotondal sxemli Ellin mədəniyyətinə yaxın olduğunu söyləməyə əsas verir. Ellin abidələri çevrəsinə tipoloji yaxınlığı, girdə əsası olan günbəzin iki qatlı kompozisiyası, daxili məkanın xristian məbədləri üçün səciyyəvi olmayan təşkilinə əsasən bu məbədin son antik dövr memarlarının əsəri olduğunu və 3-cü əsrdən keç tikilmədiyini söyləmək mümkündür. Mütəxəssislər hesab edir ki, Kilsədağ məbədi xristianlıqdan öncəki qədim dualistik məbədlərdən biridir və sonradan xristian ibadətxanasına çevrilib. Kilsədağdakı məbəd dairəvi Alban ibadətgahlarının ən qədimidir. Sonralar onun təsiri ilə Mamruh və Ləkit məbədləri inşa edilib.